Əsildir. Əsədova, mətanətdir. Bunlar niyə oturub burada? Bir oğlanı sən sevərdin. Haqqışda. Sizin adınız nədir? Hayqdır. Gümrahdır. Gümrahdır. Çalışım hesabım deyil. Zorla mən qaçırsın. Nə ailəl adını? Qardaş, ged evə. Razıyam mən. Şəkər buna haqlama. Mətanət, məhəbbət hiss elədisə. Rövşən adından çox xoşum gəlir. O da toyum var. Yanında dursun. Mətanət, o nəyə edilədin?